Vətən müharibəsindən sonra bölgədə marağı olan qüvvələrin aktivləşməsi Azərbaycan-Ermənistan arasındakı münasibətlərin nizamlanmasına bir mənalı təsir göstərmir. Çünki Ermənistan kimi müstəqil olmayan, yalnız direktivlə hərəkət edən ölkədə müstəqil qərar vermək daha da çətinləşir. Elə bu səbəbdəndir ki, 2-ci Qarabağ müharibəsindən ötən 2 ildə sülhlə bağlı fikirlər yalnız sözlərdə qalıb, hələ ki əməli fəaliyyətə keçmək mümkün olmayıb. Burada hazırki başnazir Nikol Paşinyanın da böyük payı var. İngilis bayrağı kimi külək hardan əsdi o tərəfə əyilən başnazir indiyədək hansı ölkənin təsiri ilə hərəkət edəcəyinə qərar verə bilməyib. Son bir neçə həftə öncəyə qədər sülh məsələsində Qərbin siyasi xəttini izləyən, hətta Amerika Birləşmiş Ştatları variantını dəstəklədiklərini bildirən ermənilər indi də Rusiya yönümlü xətt tutublar. Paşinyan Azərbaycanla Ermənistan arasında normallaşma prosesinin Rusiya variantını qəbul etdiyini bildirir. Çünki bu variant Azərbaycanın maraqlarına ziddir, daha çox Ermənistanın maraqlarına uyğundur. Ən azı o baxımdan ki, sülh müqaviləsinin imzalanması sonraki prosesə saxlanır, dövrə saxlanır. O demək ki, Azərbaycanla Ermənistan arasında məsələlər həllini tapır və yenə də bir formada münaqişə ocağı saxlanır. Bu baxımdan Paşinyanın son dövrlər Rusiya yönümlü siyasət yürütdüyünü söyləmək yox, daha çox Rusiyanın təklif etdiyi planı qəbul etdiyini söyləmək mümkündür. Son günlər xüsusilə Qərb dairələrində Azərbaycanla təmaslar artıb. Bir müddət öncə Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstan böhranı üzrə xüsusi nümayəndəsi Toyvo Kların Azərbaycana səfəri, bu gün Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin Qafqaz danışıqları üzrə baş müşaviri Filip Rikerin İlham Əliyevlə bölgədə vəziyyəti müzakirə etməsi bir çox mətləblərdən xəbər verir. Artıq Qərbdə də anlayıblar ki, Cənubi Qafqaz üçün vacib olan bu məsələdə erməni tərəfi heç də etibarlı tərəfdaş deyil. Çünki onlar hələ də qərar verə bilmir. Bilməyib ki, kimin yardımından faydalansınlar. Qərb Paşinyanın Rusiyaya meyillini, Rusiya ilə ikili danışıqlarını və Qərbin də əldə etmək istədiyi nəticələri Rusiya vasitəsilə pozulmasına yönələn addımlarını təbii ki, qəbul etməyəcək. Paşinyanın digər tərəfə meyilli olacağını gördükdə o öz sözünü daha ciddi deyəcəkdir. Və bütün bu proseslər, bu cür siyasət ümumi Qafqazda sülhün təmin olunmasına mani olan bir məsələdir. Ümid edirəm ki, bu proseslər, bu cür yanaşmalar nə qədər uzansa da belə bunun bir sonu olacaq və sonu sülhlə yekunlaşacaq. Əks halda Azərbaycan tərəfi üzərinə götürdüyü müəyyən öhdəliklərin icrası ilə məşğul olmaqla bərabər həm də Qarabağda olan silahlı separatçı rejimin tərksilah edilməsi ilə bağlı addımlar atacağı da istisna deyil. Əslində, Paşinyan hakimiyyətinin bu qərarsız mövqeyi bölgədəki sülhü gecikdirməklə yanaşı, həm də ermənilərin sonrakı taleyini sual altına qoyur. Özünü Cənubi Qafqazın şıltaq milləti kimi aparan hayların bu qərarsızlıqlarına görə ağızları hələ də yanmayıb. Lakin Birləşmiş Ştatların dövlət katibi Antony Blinkenin bir neçə həftə öncə Paşinyanla sərt danışığından da bu qənaətə gəlmək olar ki, ermənilər bu gedişlə qərbdən də ağır zərbə ala bilər.